Bildiyiniz kimi Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev Fondu və Bravo Supermarketlər Şəbəkəsi işğaldan azad olunmuş rayonlarımıza xidmət edən hərbçilər üçün dəstək aksiyasını davam etdirir. Hal-hazırda bugün biz Tərtər rayonunun işğaldan azad olunan hərbi hissəsindəyik. Burada xidmət edən əskərlərin istəklərini nəzərə alaraq onlar üçün qida və gigiyenik məhsulları çatdırırıq. Bu məhsullar hərbi əskərə tək-tək təqdim olunacaq. Bundan sonra da onların istəyi öyrənəcək, bundan sonra da onların istəyinə uyğun yenə yardımlarımız devam edəcək. Qovşan ərazisində döyüşlərdə iştirak etmişəm. Özüm yaralandım. Yaralandığıma baxmayaraq təkrar qayıtdım döyüşlərə. Döyüşə qayıtdıqdan sonra da xidmətimizi davam edirik Qovşanda. Heç bir narahatlığımız yoxdur, heç bir şikayətimiz yoxdur. Sağ olsun Azərbaycan xalqı, sağ olsun Azərbaycan Respublikası Prezidenti bizə yaxşı baxır. Əvvəl ürəyimiz də çox gözəldir, yüksəkdir. Mən buradan Azərbaycan Respublikası xalqına demək istəyirəm ki, biz burada olduğumuz müddətdə heç bir şeydən narahat olmasınlar, güvəndədirlər. Nə qədər ki Azərbaycan əsgəri buradadır, həmişə güvəndədirlər. Döyüşlər başlayandan bizə torpaqlarla döyüşürük. Qovşan yaşayış məntəqəsini uğrunda bizə döyüşdük. Şükür Allah'a, inşallah aldıq bu torpaqları. Çox sevindim ki, bu torpaqlar bütün Qarabağı almışıq. Buradan ailəmə, dostlarıma salam yollayıram. İnşallah ki, hər şey yaxşı olacaq. Bundan sonra daha da yaxşı olacaq. Hər şey yaxşıdır, təminatımız, hər bir şey yaxşıdır. Ailəm narahat olmasın. İnşallah ki, görüşəcəyik.